Salam değerli dostlar, abituriyentler, şagirdler. Sizlere dəstək məqsədli video izahlarımız ve test izahlarımız devam edir. Bugün ben size 13 fevral tarixli DİM sınav imtihanının testini təqdim edirəm. Belə sınavların ve belə izahların devamlı olmasını istəyirsinizsə, kanala abone olmağı yaddan çıxarmayın, bəyənməyi yaddan çıxarmayın ve biz de MV Akademiya olarak size her zaman dəstək olmağa hazırıq. Biz canlı derslerimizi ve online derslerimizi de devam etdiririk ve siz de online derslere koşulmak için aşağıdaki nömrəleri qeyd edə bilirsiniz. Ve başlayaq. Deməli, birinci sual Osmanlı dövlətinə ait sualdır. Osmanlı hökümdarları Orxan Qazi və Sultan 1. Muradın fəaliyyətinə ait ümumi cəhəti bizdən istəyir. Paytaxtın dəyişdirilməsi. Bəli, Orxan Qazi paytaxtı köçürmüşdü Söyüdlüdən Bursaya. 1. Murad da köçürmüşdü Bursadan Ədirnəyə. Demək, biri elə cavab. Biri birdir. Sonra Bizansla müharibə aparılması. Baxırıq ki, həm Orxan Qazi, həm də 1. Murad Bizansla mübarizə aparmışdı. Biri də cavab oldu 2. 1-2. Cavab oldu D. İndi baxaq görək niyə o birlər uyğun deyil. Teymurlərlə müharibə aparılması heç birinə aid deyil. Çünki Teymuri dövləti 1370-də yaranıb. Bu sonrakıdır. Hərbiçilərə Tiyul torpaq sahəsinin paylanması Tiyul olmayıb Osmanlıda. 4-də deyil. Serblərlə müharibə aparılması Sultan 1. Murad Serblərlə müharibə aparsa da Orxan Qaziyə aid deyil. Cavab oldu dedik. 31-də oldu cavab D. Keçirik 32-ci suala. 32-ci sualda nə deyir? Deyir ki, 20-ci əsrin əvvəllərində İngiltərənin iqtisadi inkişafının əsas səciyyəvi cəhətləri hansılardır? Baxırıq. Dünya ticarətində birinci yerdə olması. Bəli, 20-ci əsrin əvvəlləri dünya ticarətində İngiltərə birinci yerdə idi. Bir elə plus. Avtomobil istehsalı və aviasiyaya görə birinci yerdə. 20-ci əsrin əvvəllə avtomobil aviasiyaya görə İngiltərə deyil, Fransa birinci yerdə idi. Deməli, 2 deyil. Sonra 3-ə var. London dünyanın maliyyə mərkəzidir. Bəli, London dünyanın maliyyə mərkəzidir və o City banklar Londonda yerləşirdi. Məşhur o bank. Sonra sənaye istehsalının həcminə görə dünyada 2-ci yerdə idi. Sənaye istehsalına görə isə dünyada 2-ci yerdə deyil, 3-cü yerdə idi. ABŞ, Almanya, İngiltərə. Deməli, 4-də deyil. Sonra 5-ə baxırıq. Kapital ixracına görə birinciliyini. Bəli, funt sterling dünya pul vahidi rolunu oynayırdı. 20-ci əsrin əvvəlində birinci yerdə. Cavab oldu beləliklə 1, 3, 5 D variantı. Oldu cavab. Keçirik 33-cü suala. 33-cü sualda deyir ki, Rusiya və Osmanlı imperiyalarının 1735-ci tarixinə aid oxşar cəhət hansıdır? Baxırıq. Səfəvilər dövlətinə qarşı ittifaqda ittifaq bağladı. Xeyr, Rusiya Osmanlı Səfəviyyəyə qarşı belə bir ittifaqı olmayıbdı. İngiltərənin təhriki ilə müharibəyə başladılar. İngiltərənin təhriki ilə həmişə Osmanlı müharibəyə başlayıb. Rusiyaya aidiyyəti yoxdur. Bağdat müqaviləsini imzalayıb. Bağdat müqaviləsi olub 1733-də, yəni 35-ci il aidiyyəti yoxdur. Azərbaycan torpaqlarını öz aralarında böldülər. Bu olub 1724 İstanbul müqaviləsi ilə 4-də deyil. Öz qoşunlarını Azərbaycandan tamamilə çıxardılar. Bəli, 35-ci ildə o Nadirxan Əfşarın fəaliyyəti ilə Y variantı, yəni öz qoşunlarını çıxardılar. Cavab oldu 33-də Y variantı. Keçirik 34-cü suala. 34-cü sual xəritə sualıdır. Xəritə sualında deyir ki, 21-ci ilin sonu 22-ci ilin əvvəllərində deməli, Vaşinqton konferansında dəniz silahlarının məhdudlaşmasına dair müqavilə imzalayan Avropa dövləti. Deməli, dəniz müqaviləsi 4 dövlət müqaviləsi idi. İngiltərə, Fransa, deməli, ABŞ, bir də Yaponiya 4-ü idi. İndi baxırıq bura görürük burada hansını verib. Burada verib Fransanı. İngiltərə verməyib, Fransa, ABŞ ilə Yaponiyadakı Sakit Okeanda. Cavab burada 2 olacaq. Y variantı. 2. Fransa 2-dir. Burada 1 İspaniyadır, 2 Fransadır, 3 Portuqaliyadır, 4 Polşadır, 5 də Almaniya. Cavab oldu Fransa. Keçirik 35-ci suala. 35-ci sualda deyir ki, burada elə eləyək tam görsənsin sizin üçün də, elə sizin üçün də yaxşı görsənsin bizim üçün də. Deyir ki, burada
Deyir, Musa İbn Fəzillə Əbülasva Şavru müqayisə edirik. Səlcuq dövləti ilə müqavilə bağlaması. Demək, Səlcuq dövləti ilə müqavilə bağlayan Əbülasva Şavru idi. Demək, A getdi 2-yə. Aha. 11-ci əsrin 1-ci yarısında hakimiyyətə gəlməsi. Bəli, Musa İbn Fəzil gəlmişdi 1034-cü ildə, daha doğrusu 1030-cu ildə hakimiyyətdə idi bu. Slavyanların köməyi falan oldu, 1030-cu ildə hakimiyyətdə idi. Deməli, 1049-da da gəlib Şavur. Demək, hər ikisi 11-ci əsrin 1-ci yarısı gəlib. B oxşar cəhətdir. Aha, Beyləqanda hakimiyyətə qarşı üsyan baş verməsi o Musaya aid idi. C variantı. Sonra Xudafərin körpüsünün tikdirilməsi o Fəzl ibn Məhəmmədə aiddir. Deməli, D heç birinə aid deyil. Slavyanlarla bir Şirvanşahları məğlub etməsi, bu da heç birinə aid deyil. Cavab oldu 1-ə C, 2-yə A, 3-ə B. 1-ə C, 2-yə A, 3-ə B bu olur D variantında. Aha. Baxırıq ki, bəli, D variantı düz gəlir. 1-ə C, 2-yə A, 3-ə B. Cavab oldu 35-də D variantı. Keçirik 36-cı suala. 36-cı sualda nə deyir? Deyir ki, 36-cı sualda. Daha sonra olmuşdu. İlham Əliyevin ilk dəfə prezident seçilməsi 2003. Azərbaycanda ölüm cəzasının ləğv edilməsi 1998. Bakı-Tbilisi-Ceyhan neft kəməri haqqında sazişin imzalanması 1999. Azərbaycanda Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsinin təşkil olunması 1998. Konstitusiya Məhkəməsi. Sonra dünya azərbaycanlılarının birinci qurultayının keçirilməsi 2001. Və beləliklə, daha sonra baş verən hadisə İlham Əliyevin prezident seçilməsi cavab oldu A variantı. Aha. Keçirik indi 37-ci suala. 37-ci sualda deyir ki, qədim Albaniya dövlətinə aid olmayan xüsusiyyətləri müəyyən edin. Aha. Qədim Albaniyaya aid olmayan xüsusiyyətlər hansılardır? Naxç tayfalarının ölkə ərazisində məskunlaşmağa başlaması, Naxç tayfalarının məskunlaşmağa başlaması. Bu qədim dövrdə, elə bir şey, eradan əvvəl hələ o 3-cü, 2-ci minilliklərdə idi ki, bu da ki Albaniya dövləti hələ yox idi onda. Biri elə birdi. Aha. Sonra Roma imperatoru deyil, Antoninin hərbi yürüşünə məruz qalması. Biz həmişə açıq sual cavablarımızda, dərslərimizdə demişik ki, canlı yayımlarda. Roma imperatoru, Antoni Roma imperatoru olmayıbdır. Antoni Romanın konsulu olub, sərkərdəsi olub. Ona görə də cavab oldu elə bir də 2. Aha, 1-2. Baxaq o birilərə. Hakimlərin əhalinin birinci təbəqəsi olması. Bəli, hakimlər elə birinci təbəqə idi. Nəyə görə? Padişah, ordu başçısı, hakim. Bu birinci təbəqədir. Bu cavab düzdür. Bu cavab düzdür. Eradan əvvəl 1-ci əsrin 2-ci yarısı yadellilərin yürüşü. Bəli, o eradan əvvəl 36-cı ildə Albanlar, Albaniyaya Romalılar qoşun yeridir. Kanidinin yürüşü olmuşdu. Deməli, 4-də deyil. Aha. 3-cü əsrin əvvəllərində Roma İmperiyası ilə siyasi əlaqələr vardı. Bəli, Adrian dövründə və ondan sonraki dövrdə də Roma İmperiyası ilə əlaqələr olmuşdu. Aha, deməli, cavab oldu 1-2. Cavab oldu Y variantı 1-2. Keçirik 38-ci suala. 38-ci sualda deyir ki, 38-ci sualda deyir ki, verilənlər 15-ci əsrdə Azərbaycanda aid idi. Aha, daxili inzibati və xarici işlərə baxırdı, dövlət gəlirləri və maliyyə işlərinə baxırdı. Şahın möhürdarı sahibi divan sayılırdı. Sahibi divan, maliyyə, xarici işlər hamısı kimin əlində idi? Baş vəzirin. Çünki vəkil dini, dünyəvi işlər o mavin idi və 15-ci əsrdə o vəzifə yox idi. Əmir Əl-Üməra hərbi işlərə baxırdı. Sədrəzəm dini idarələrə baxırdı. Darğa da ki, polis və vergilərin yığılmasına falan belə nəzarət eləyirdi. Keçirik indi 39-cu suala. 39-cu sualda deyir ki, İqta və vəqf torpaq mülkiyyət formaları üçün ümumi cəhət nə idi? Aha, alınıb satıla bilinmələri, deməli, iqta
alınıb satıla bilərdi, amma vəqf, yəni bunlar ikisi alınıb satıla bilməzdi. Deməli A deyil, icarəyə verə bilinmələri. Bəli. Həm iqta, həm də vəqf icarəyə verilə bilinirdi. Cavab oldu B variantı. İcarəyə verilə bilinirdi hər ikisi. Baxaq o birlərə. Sahiblərin məcburi hərbi mükəlləfiyyət, adı nədir? Vəqfdə elə bir mükəlləfiyyət yoxdur. Sonra Azərbaycanda Sasanilərin hakimiyyəti dövründə olub. Xeyr, Sasanilərin dövründə iqta vəqf məsələsi yoxdur. Yalnız dini idarələrə mənsubdur. Dini idarəyə məxsus vəqfdir. Demək, cavab oldu 39-da B variantı. İndisə keçək 40-cı suala. Demək, 40-cı sualda nə deyir? Deyir ki, memarlıq abidələrlə bağlı uyğunluğu müəyyən edin. Aha. Abidən adı, aid olduğu dövlət inşa eləyən. Aha. Qız qalası Eldənizlədir, Məsud Davudoğlu. Qız qalasını Məsud Davudoğlu inşa eləsə də Eldənizlərə aid deyil. Deməli, A deyil. Bir deyil. İkiyə baxaq. Xudafərin körpüsü, Şəddadilər, Fəzvin Məhəmməd. Xudafərin körpüsü Şəddadilər dövründə inşa olunsa da, Fəzvin Məhəmməd inşa eləməyib onu. Yəni, səhvdir bu. Deməli, 2 də deyil, 1 də deyil, 2 də deyil. Baxır, 3-ə. Möminə Xatun türbəsi, Atabəylər, Memar Əcəmi. Bəli, Möminə Xatunu Atabəylərdə Memar Əcəmi. 1-i ilə 3-dür. Sonra 4-ə baxırıq. Kəlaxana məqbərəsi, aha, 1663-də Səfəvilər, Sərkər Əbdüləzim. Elə biri də 4-dür. Cavab oldu 3-4 A variantı. Aha. Keçirik 41-ci suala. 41-ci sualda nə deyir? Deyir ki, Səfəvi dövlətinin 1616 və 1730-cu il tarixinə aid ümumi cəhət nə idi? Aha. Osmanlı dövləti ilə müharibənin yenidən başlanması. Hə, elə düzdür bu. Niyə görə? 1616-da 1-ci Şah Abbas, 1730-da da Nadir xan Osmanlılara müharibə eləyib. Cavab elə birbaşa A variantı. Digərlərinə baxaq. Dərbəndin Osmanlı qoşunu azad olunması 1616-da deyir, 1607-ci illərdədir. Aha. Təbrizin Osmanlı azad olunması 1603-cü, 4-cü illər. Bu da səhvdir. Bakının azad olunması 1605-7. Osmanlılarla sülh müqaviləsi də 1616-da yoxdur. 1618-də Mərənd müqaviləsi var, 33-də də Bağdad. Deməli, 7-də deyil. Cavab oldu 41-də A variantı. Keçirik 42-ci suala. Aha. 42-ci sualda nə deyir? Xəritə sualıdır. Aha, baxaq. Hə. Deyir ki, xəritə sualında. Aha. Xəritədə işarələnmiş əyalətlərə aid ümumi cəhət və ya cəhətləri müəyyən edin. Aha. İşarələnən iki əyalət var. Biri Lənkəran əyalətidir, biri Qarabağ əyalətidir. İndi Lənkəran və Qarabağ əyalətlərinin oxşar cəhətini gəlin müəyyənləşdirək. Aha. Çar hökuməti tərəfindən ərazisinə xristiyan ailələri köçürülmüşdü. Bəli, həm Qarabağa, həm də Lənkərana, Qarabağa ermənilər, burada ruslar köçürülmüşdü. Biri elə birdir. İkiyə baxırıq. 19-cu əsrin 30-cu illərində Çar Rusiyasına qarşı üsyan baş vermişdi. Baxırıq ki, burada baxırıq ki, deməli 30-cu illərdə üsyan olanda Lənkəranda üsyan olsa da Qarabağda olmayıb. Demək 2 deyil. Sonra 2-ci Rus-Qacar müharibəsi dövründə yaradılmışdı. Deməli Qarabağ və Lənkəran əyalətləri 2-ci Rus-Qacar müharibəsi dövründə deyil, əvvəl yaran, məsələn, 22-də Qarabağ əyaləti, 26-da Lənkəran əyaləti yaradılmışdı. Yəni, bunlar 3-də aid deyil, 4-də baxırıq. Türkmənçay sülhünə görə əsasən Rusiyanın tərkibində qalmışdı. Bəli, doğrudur. Hər ikisi 1828 Türkmənçay müqaviləsindən sonra Çar Rusiyasının tərkibində qalmışdı. Biri də oldu 4. Deməli, cavab oldu 42-də 2-4. 2-4 yox, 1-4 B variantı. 1-4 B variantı. Keçirik 43-cü suala. 43-cü sualda nə deyir? Aha, İbtidai icma quruluşuna aid sualdır. Deyir ki, Azərbaycanda ulu icma və qəbilə icmalarının mövcudluğu dövrünə aid ümumi cəhətləri müəyyən eləyin. Aha, bu bir az böyüdək, lap yaxşı görəsiniz. Hə. Birinci, maldarlığın mövcud olması. Ulu icmada, yəni alt və orta paleolitdə maldarlıq olmayıb. Deməli, bir deyil.
Əmək alətlərinin əsasən daşdan olması. Bəli, həm paleolit dövründə, həm də ondan sonraki dövrdə əmək alətləri əsasən daşdandır. 2. Dini mərasimlərin icrası üçün ibadətgahlar. İbadətgahların inşası erkən tutusudur. Yəni, heç birində dövrünə aiddir bu. 3-7. Cəmiyyətin həyatında qadınların mühüm yer tutması. Qadınlar cəmiyyətin həyatında ulu icmada yox, qəbilədə yer tutur. Demək, 4-də deyil. İnsanların yığıcılıqla məşğul olması. Bəli, insanlar ulu icmada da, qəbilə dövründə də yığıcılıq, yəni təbiətin hazır məhsullarından toplayıb istifadə ediblər. Bir də 5. 2-5 cavab oldu C variantı. Keçirik 44-cü suala. 44. Aha. 44-də deyir ki, qədim Romada Respublika dövründə plebeylərə əldə etdiyi hüquqlar. Deməli, Roma Respublikası nə vaxt mövcud olub? Eradan əvvəl 509, eradan əvvəl 27-ci illər. Yəni ki, 1-6-1-ci əsrlərdə Romada Respublika mövcud olub. Deməli, baxırıq, vətəndaşlıq hüququ verilmişdirmi? Bəli, verildi. Həm Respublika dövründə biri elə birdir. Orduda xidmət etmək, elə əvvəldən də xidmət edirdilər, bu deyil. Dövlət vəzifələrini tutmaq, bəli, vəzifələr tutmaq hüququ da verildi, bir də 3, aha, biri 1-dir, biri 3-dür. Sonra vəzifəyə görə əmək haqqı, Romada əmək haqqı yox idi, 4 səhvdir. Strateq seçmək, strateq də ki, Romada deyil, Yunanıstandaydı, aha, cavab oldu 1-3, 1-3, cavab Y variantı. Keçirik 45-ci suala. 45-ci sualda nə deyir? Deyir ki, 8-ci əsrin əvvəllərində Albaniyanın daxili müstəqilliyi ləğv olundu. Aha. Yəni, 705-ci ildə necə ləğv olundu bu müstəqillik? Xürrəmlər hərəkatının yatırılması və Babəkin tərəfinin edamı olub 838-də edamı, yəni A deyil, 9-cu əsrdir. Qəbələ və Bərdə Xəzərə tərəfindən tutulduqdan sonra, bu olub 7-ci əsrdə, bu da səhvdir. Cavanşirin ərəblər edamından sonra, Cavanşir ərəblər deyil, Cavanşir suiqəsindən öldürülüb. Xəzərlər tərəfindən Cavanşirin yaxın adamların müharibəsi, Xəzərlər Cavanşirin yaxın adamlarını öldürmür. Mehranlər sülaləsinin hakimiyyətinin son qoyulması ilə, bəli, 705-ci ildə Mehranlər sülaləsinin son qoyulması ilə Albaniyada daxili müstəqilliyinə son qoyuldu və daxili müstəqilliyi ləğv edildi. İndi isə keçək 46-cı suala. 46-cı sual deyir ki, Azərbaycan SSR-in 20-ci əsrin 80-ci illərin 1-ci yarısına aid. Yəni ki, 84-cü il, 83-84, bax belə. Baxaq, Sovet İttifaqının vahid neft kəmərinə qoşulması. Baxırıq ki, Azərbaycan 1983-cü ildə Qrozno-Bakı neft kəmərinin çəkilməsi ilə Sovet İttifaqının vahid neft kəmərinə qoşulmuşdur. Cavab olur elə 46-da A variantı. Çünki o birlərə baxırıq. İravan-Azərbaycan dram teatrının bağlanması bu 50-ci illərdir. 50-ci illər. Yeni konstitusiyasının qəbulu 1978-ci ildir. Bakı məişət kondisionerlər zavodu 1975-ci ildədir. Ağdam-Xankəndi dəmir yolu 1979-cu illədir. Demək, 80-ci illərin 1-ci yarısına aid olan hansı oldu? 46-da oldu A. Aha. Keçirik 47-ci suala. 47-ci sualda nə deyir? Deyir ki, aha, Franklarda, hə, Frank hökmdarı Böyük Karla aid olan. Aha. Başlayıb. Franko hökmdarı Böyük Karla aiddir. Demək, Franko hökmdarı Böyük Karlın hakimiyyət illəri 768-814. Baxaq, Saks tayfalarının deyil, müqaməsiz tabi edilməsi. Biz bilirik ki, Saks tayfalarının Karl 30 il müharibə aparıb və nəhayət tabi edib. Deməli, müqaməsiz olduğuna görə asəfdir. Cənub-Şərqi Avropa ölkələrinin işğal edilməsi. Cənub-Şərqi deyil, o qərb hissəni, bir də İtaliyanı tutmuşdur. Deməli, bu da səhvdir. Birinci xaç yürüşündə iştirak etməsi. Birinci xaç yürüşü olub 1096-cı ildə. Karla heç aidiyyəti yoxdur. İspaniyada ərəblərlə müharibə aparması. Bəli, Karl İspaniyada Pirineydə kiçik bir ərazini İspanlar, ərəblərin əlindən almışdı. Cavab elə oldu D variantı. Suasson döyüşü də ona görə aid deyir ki, 486-da olub 200 il əvvəldir. Deməli, 47-də oldu D variantı. Keçirik 48-ci suala. Aha. 48-ci sualda nə deyir? Deyir ki,
Xüsusi Cənubi Qafqaz Komitəsi ilə Zaqafqaziya Komissarlığının ümumi cəhəti nə idi? Aha. Xüsusi Cənubi Qafqaz Komitəsi 17-ci ilin fevral inqilabından sonra yaranmışdı, mart ayının 9-unda və həmin ilin noyabr-oktyabr çevrilişindən sonra da dağıldı, Sovet hökumətini tanımamışdı. Zaqafqaziya Komissarlığı da yaranmışdı, ən axırıncısı, komissarı sonra Seym. Komissar yaranmışdı 17-ci ilin noyabrında yarandı, 18-ci ilin fevralına qədər. İndi baxırıq, Birinci Dünya Müharibəsi ərəfəsində yaranmalar. Dedik ki, 17-18-ci illərdə, yəni müharibənin dövründə yaranmış, ərəfəsində deyil. Demək, bir səhvdir, A səhvdir. Osmanlı dövlətinin sülh müqaviləsi. Osmanlı sülh müqaviləsini bağlayıb komissarlıq Ərzincan müqaviləsini. Komitə isə müqavilə imzalamayıb. Deməli, B səhvdir. Azərbaycan Xalq Cümhuriyyətinin müstəqilini tanımaları. Bu qurumlar oranında hələ cümhuriyyət yaranmamışdı. Cümhuriyyət yaranıb 18-ci ilin may ayının 28-i. Demək, C-də səhvdir. Rusiyada yaranmış Sovet hakimiyyətini tanımaqdan imtina etmələri. Bəli, onlar hər ikisi komitədə, komissarlıqda, hər ikisi Bolşevik hökumətini, Sovet hökumətini tanımaqdan imtina eləyib. Cavab elə D variantıdır. Çünki eyni ildə süqut etmələri deyil, biri 17-də süqut eləyib, biri 18-də, yedə səhv. 48-ci sualın cavabı oldu D variantı. Keçirik 49-cu suala. 49-cu sual cədvəl diaqram. Uyğunluğu deyir, müəyyən edin. Aha. Turqut Özal Türkiyədə iqtisadi möcüzələrin atası. Bəli, elə biri birdir. Sonra Erdoğan NATO-ya qoşub Türkiyə. Türkiyə NATO-ya Erdoğanın dövründə deyil, Adnan Menderes və Cəlal Bayar Türkiyə Demokrat Partiyasının dövründə qoşub. Demək, iki səhvdir. Sonra baxırıq, üçdə Kənan Evren hərbi çevriliş elədi. Bəli, düzdür. Kənan Evren 80-ci ildə hərbi çevriliş elədi. Biri də elə üçdür. 1-3 cavab oldu C variantı. Aha. Keçirik 50-ci suala. 50-ci sual deyir. Hülakülər dövləti üçün səciyyəvi cəhətləri müəyyən edin. Hülakülər dövləti üçün. Aha. Böyük Monqol İmperatorunun canişinləri idarə edilməsi. Bu, Hülakü dövləti deyil, Monqol canişinliyidir. Demək, bir səhvdir. Qazan xanın dövründən başlayaraq köçəri maldırdan qopçur vergisinin alınması. Deməli, Qazan xanın dövrü elə ondan əvvəl də elə alınırdı. Qopçur vergisi, can vergisi. Sonra da qopçur vergisi Qazan xanın islahatından sonra ləğv oldu. Can vergisi getdi. Sənətkarlardan tamığa vergisi alınması, bəli, alınırdı. 1-3-dür. Azərbaycan ilk dəfə yerli feodallara, deməli, öz malikanələri idarə etmək hüququ üçün yarlığın verilməsi. Yarlığın verilməsi Hülakülərdən əvvəl Monqol canişinliyi dövründə olmuşdu. Demək, 4-də səhvdir. Hərbiçilərə xidmət müqavilində torpaq paylanması, bəli, iqta torpaqları paylanırdı. Biri də oldu 5. 3-5. 3-5 oldu cavab C variantı. Aha. Keçirik 51-ci suala. 51-ci sualda deyir ki, İngiltərədə şanlı inqilabın nəticəsi nə oldu? Aha. Deməli, şanlı inqilab nə vaxt olmuşdu? 1688-ci ildə olmuşdu şanlı inqilab və şanlı inqilab nəticəsində Stuartların hakimiyyətinə bir dəfəlik son qoyulmuş və parlamentli monarxiya, yəni məhdud monarxiya, parlamentli monarxiya təsbit olunmuşdu. Bəli, baxırıq, söz, məhdubat və təşkilat yaradma azadlığı elan olundu. Aha, biri elə birdir. Sonra kral hakimiyyəti məhdudlaşdırıldı. Bəli, biri də elə ikidir. Baxaq o birilərə. Dünyada ilk dəfə hakimiyyət bölgüsü prinsipi tətbiq olundu. Xeyr, dünyada ilk dəfə hakimiyyət bölgüsü prinsipi burada tətbiq olunmayıbdır. Üç səhvdir. Kapitalizmin inkişafı sürətləndi. Kapitalizmin inkişafı sürətləndi. Bu elə bir ki, əvvəldən də var idi kapitalizmin inkişafı sürətlənməsi. Sonra Respublikaya son qoyuldu. Respublikaya son 1649-cu ildən, sonra 53-cü ildə tamamilə son qoyulmuşdu Cromwell-nə. Deməli, cavab oldu burada elə 1-2. Deməli, nə oldu? Söz, məhdubat və təşkilat yaratma azadlığı, bir də kral hakimiyyəti məhdudlaşdırılırdı. Bəli. Cavab oldu 1-2. Keçirik 52-ci suala. 52-ci sualda nə deyir? Deyir ki, aha, Əhməd xanın Uqra çayında qarşıdurmada uğursuzluğu nəticəsində 1480-ci ildə olub bu hadisə. Bu hadisə nəticəsində nə oldu? Qızıl ordalar üsyan edərək onu devirdilər. Xeyr. Qızıl ordu süqut elədi. Qızıl ordu süqut edib 1502-də. Bu da səhvdir. Rus torpaqlarının
Qızıl Ordudan vassal asılılığına son qoyuldu. Bəli. 1480-ci Rus torpaqlarının bir dəfəli Uğura qarşı durması ilə son qoyuldu. Cavab elə birbaşa C variantı. Rus dövləti Manqollara imtina elədi, onunla müttəfiq deyildi. Qızıl Ordu Moskva knyazının vassalına çevrildi. Bu, əvvəllər olub. Ümumiyyətlə, Moskva Qızıl Ordunun vassalı olubdur. Bax belə. Cavab oldu 52-də C. Keçirik 53-cü suala. 53-cü sualda nə deyir? 53-cü sualda deyir ki, AXCP Azərbaycan Xalq Cümhuriyyətinin parlamentinin fəaliyyətinə aid olmayanları müəyyən edin. AXC parlamenti nə vaxt mövcud olmuşdu? Mövcud olub 1918-ci ilin dekabrın 7-sindən 20-ci ilin aprel ayını, aprel işğalı kimi mövcud olub. Hə, Azərbaycan vətəndaşlığı haqqını qanunun qəbul edilməsi olub 19-cu ildə parlamentdə. Bu düzdür, var. Aha. Parlamentdə Azərbaycan vətəndaşlığı haqqını qanun. Sonra milli ordunun, ya, deməli bir aiddir. Milli ordunun yaradılması barədə fərman verilməsi bu 1918-ci ilin 26 iyunundadır. Yəni ki, düşmür ora. Əvvəl, demək, 2 ay. Deməli, belə deyək də, vətəndaşlıq haqqının qanun aid olduğuna görə bu getmir. Milli ordunun yaradılması haqqında fərman verilməsi, demək bu, o 18-ci ilin iyunun 26-sı olduğuna görə, 26 iyununda olduğuna görə, bu elə aid olmayanın biri elə 2-dir. Sonra məsələn seçkilər haqqında əsasnamənin qəbul edilməsi. Bu 19-cu ildə bəli verilmişdi. Və həmin o elə bir ki parlamentdə o dedik ki 18-ci dekabr ayında fəaliyyətə başlayıb və 19-cu ildə. Bu da düşür ora. Yəni bu olubdu. Sonra 4-ə baxırıq. Bakı XKS-nin milliləşdirilməsi ilə bağlı verdiyi bütün dekret və sərəncamların ləğvi. Bu olub 18-ci ilin deməli, oktyabr ayı. Deməli, bu da düşmür həmin dövrə. Biri də 4-dür. Aha. Biri 2-dir, biri 4-dür, 53-də. Baxırıq növbəti. Zəruri ərzaq məhsullarının ölkədən kənara çıxarılmasının qadağan edilməsi. 1918-ci ilin iyun ayında da bu qadağa qoyulmuşdu. Ərzaq məhsullarının kənara çıxarılmasının qadağan olunması. Deməli, bu da düşmür o dövrə. İyun ayı, dekabr ayından əvvəl, bir də 5. Deməli, 53-ün cavabı oldu nə? 2, 4, 5 oldu 53-cü sualın cavabı. Keçirik 54-cü suala. 54. Xronoloji ardıcıllıqdır. Aha. Baxaq. Nə deyir? İkinci Göytürk dövlətinin yaranması 682. Axsuvar xanın Sasaniləri Aslana salması 430. Hunların Osqot dövlətinin varlığına son qoyması 374. Göytürk Sasani birləşmələrinin Axunlar üzərinə hücuma keçməsi 567. Və ardıcıllığa baxanda görürük ki, deməli birinci gələcək 3. Deməli Hunlar. Sonra gələcək 2. Axsuvar xan. Aha. Sonra 4 Göytürk Sasani birləşmələri. Aha. Ən axırda 682 ikinci Göytürk. 3 2 4 1 oldu. Deməli 54-cü sualın cavabı. Keçirik 55-ci suala. 55. Burada da deyir ki, eradan əvvəl 2-ci minillikdə baş vermiş hadisələri müəyyən edin. Aha. Baxaq görək, hansı hadisədə eradan 2-ci minillikdə olub. Böyük İpək yolunun salınması, bu eradan əvvəl 2-ci əsrdir, bu deyilir 1-ci minillik. Deməli, bir deyil. Misir hökumdarı 2-ci Ramzesin ön Asiyaya yürüşü. Eradan əvvəl 1286-da yürüş eləmişdi, ön Asiyaya 96-86. Bu da elə həmin dövrə düşür 2-ci minilliyə. Bir elə 2-dir. Eradu şəhərinin salınması eradan əvvəl 4-cü minillikdir, deməli 3 deyil. Dorilərin Mikena mədəniyyəti məhv etməsi, bu da 2-ci minillikdir, eradan əvvəl 2-ci minillikdə gəldilər və Mikenanı məhv elədilər, dorilər. Biri də 4-dür. Hindistanda əhalinin kastalara bölünməsi, eradan əvvəl 12-ci əsrdən bölünmə olubdu. 12-ci əsrdə
ikinci minilliyə düşür. Aha, cavab oldu 55-də 2, 4, 5 oldu 55-ci sualın cavabı. Keçirik 56-cı suala. 56-cı sualda nə deyir? Aha, deyir, xəritədə işarələnmiş rayonlarla bağlı ümumi cəhəti müəyyən edin. Aha, xəritədə işarələnmiş rayonlarla bağlı ümumi cəhəti müəyyən edin. Deməli, xəritədə işarələnən rayonlar hansılardır? Baxırıq ki, burada iki rayon işarələnib. Biri Cəbrayıl rayonudur, biri Qubadlı rayonudur. Cəbrayıl və Qubadlı. Aha, iki rayon işarələnib. Dedik, Cəbrayıl və Qubadlı. Qubadlı. Aha. Hər iki rayon, baxaq, vətən müharibəsinə dək əraziləri tam işğaldaydı. Qubadlının əraziləri tam işğalda olsa da, Cəbrayılın Cocuq Mərcanlı kəndi və bir neçə kəndi bizdə idi. Ona görə də bir aid deyil. Çünki ümumi cəhət deyir. Sonra 2. Aprel döyüşlərində əraziləndə hərbi əməliyyat gedib. Aprel döyüşlərində əməliyyatlar Füzuli istiqamətində getmişdi. Ona görə 2 də deyil. Aha. 2020-ci oktyabrında rayon mərkəzləri işğaldan azad oldu. Bəli, rayon mərkəzləri, deməli, oktyabrın 4-də Cəbrayıl, Qubadlı da oktyabrın 20-sində azad olunmuşdur. Deməli, 3 aiddir. Sonra 4-də baxırıq, işğal edilməsi ilə bağlı BMT Təhlükəsizlik Şurası qətnamə vermiş. Bəli, 893-cü ildə 874 saylı o BMT qətnaməsi bu ikisinə aid idi. 874 saylı BMT qətnaməsi. Biri doldu 4. Deməli, 56-nın cavabı oldu 3, 4. 56-cı sualının cavabı. Keçirik 57-ci suala. 57-ci sualda nə deyir? Ha, deməli, 57-ci sualda Səlcuq hökumdarlarını hakimiyyətləri dövrünə uyğun olaraq müəyyənləşdiririk və cavablarını baxırıq. Aha. Birinci Toğrul Alparslan Məlikşah. Aha. Gəlin elə birinci bunların hakimiyyət illərini yazaq. Deməli, Toğrulun hakimiyyət illəri. Deməli, 1038-1063. Aha. Alparslan hakimiyyət illəri. 1063-1072. Məlikşahın hakimiyyət illəri 1072-1092. Aha. Va belə. Yaxşı. İndi baxaq bunların fəaliyyətinə. Malazgirt döyüşünün baş verməsi olub 1071-ci ildə. 1071-də olub və düşün Alparslanın dövründə 1072-1071. Aha. A düşdü Alparslanı. Aha. Sonra Şəddadi dövlətinin varlığına son qoyulması. Şəddadi dövlətinin varlığına son qoyulub, 1088-ci ildə son qoyulub. Bu da düşür 1088 Məlikşahın dövrünə. Aha. Deməli, B variantı düşdü Məlikşahın dövrünə. Sonra, 1-ci Fəribursun Şirvanşah tituluna məhrum edilməsi. 1066-da məhrum edilib. Deməli, Fəribursu da kim tabi elədi 1066-da? Alparslan. Deməli, C də Alparslana aiddir. Aha. Sonra Şəddadi dövlətinin tabi edilməsi. Bu olub 1054-cü ildə Şəddadilər Səlcuqlara tabi olubdur. Bu da düşür Toğrulun dövrünə. D variantda Toğrulun dövrüdür. Abbasilərin paytaxtının tutulması. Səlcuqlar Abbasilərin paytaxtını tutmuşdu 1055-ci ildə. Bu da düşür yenə də 1-ci Toğrulun dövrünə. Və beləliklə cavab olur 1-ə D, Y, 2-ə A, C, 3-ə də B. 1-ə D, Y, 2-ə A, C, 3-ə də B. Keçirik 58-ci suala. 58-ci sual situasiya suallarıdır. Aha. Situasiyalar. Aha, gəlsin situasiya sualı. Deyir ki, Sovet hakimiyyəti hərbi kommunizm adlanan iqtisadi siyasətin Azərbaycanda daha məhdud formada və qısa müddət ərzində həyata keçirdi. Əgər hərbi kommunizm zamanı Sovet Rusiyasında xüsusi ticarətə yol verilmirsə, Sovet hakimiyyəti ilk aylarında Azərbaycanda azad ticarət mövcud idi. Yalnız 20-ci ilin avqustun 26-sında Azərbaycan İnqilab Komitəsi taxıl ticarəti insaraqını dekret qəbul etmiş və bir sıra qəzalarda taxıl və başqa kənd təsərrüfatı məhsullarını dövlət tədarükü tətbiq olmuşdu. Qərarda deyilirdi ki, bütün taxıl məhsulları, ha belə ən mühüm xam mal növlərinin tədarükü üzərində inisar elan olunur. Aha. Və deyir ki,
Və sual olunur ki bizdə, sual olunur ki bizdə mənbədə bəhs edilən, mənbədə bəhs edilən iqtisadi mənbəz iqtisadi siyasətə keçidin hansı verginin tətbiq olunması başlandığını yazın. Bu ərzaq sapalağı vergisi idi. Verginin adı belə idi. Ərzaq sapalağı. Aha. Ərzaq sapalağı. 59-cu sualda nə deyir? Azərbaycana tədarük edilən ərzaq və taxılın Sovet Rusiyası tərəfindən hansı məqsədə istifadə edildiyini yazın. Deməli, məsələ belə idi. Rusiyanın özündə taxıl tələbatına ehtiyac var idi. Həmçinin Rusiyada demək, vətəndaş müharibəsi gedirdi. Vətəndaş müharibəsində ordunu təmin etmək lazım idi ərzaqın. Ordunu ərzaqla təmin etmək üçün. Bir də Rusiyanın özünün mərkəzi vilayətlərini də təmin etmək üçün. Həm mərkəzi vilayətləri təmin etmək üçün ərzaqla, həm də ordunu da təmin etmək üçün, deməli, bu üsulla əl atılmışdı. Taxıl və ərzaq məhsulu hamısını ucuz şəkildə kəndindən alıb aparırdılar. Üçüncü sualda deyir ki, haqqında bəhs olunan iqtisadi siyasətin Azərbaycanda tətbiqinin mənbədə verilməyən iki nəticəsi. Birinci nəticəsi oydu ki, kəndlilərin vəziyyəti pisləşdi. Kəndlilərin vəziyyəti pisləşdi. Bir də ki, narazılığa səbəb oldu, narazılıq. Narazılığa səbəb oldu. Bundan başqa isə həm də böhran oldu, qıtlıq oldu, azlığa səbəb oldu. Va belə. Dəyərli dostlar, abituriyentlər, bununla da 13 fevral tarixli DİM sınağın izaha başa çatır. Təklifimiz odur ki, birinci bu sınağı sərbəst şəkildə həll edin, sonra da izahına da dəqiq baxın. Elə ki, bu izaha dəqiq baxsınız, elə bir növ elə sınaq imtihana getmiş olacaqsınız. Belə sınaqların davamlı olmasını istəyirsiniz sizə və tez-tez görmək sizə belə sınaqları, kanala abunə olmağı və bəyənməyi yaddan çıxarmayın. Sağ olun, salamat qalın.